Sen bir dakika burada gözle. Gel. Bağla başla. Zək gəlir ya sənə. Gel gedək kəbinə sonra danışarız. Götür də, sevinç xarabı ki, nəsə deyir. Hə, Sevinç? İsmail, necəsən oğlum? Dostun gəlib, deyir ki, sənin ömrən itirib. Həm də sənə vacib sözü var. Ver telefonu görüm. Hə, yaxşı oğlum, buyurun. Alo, necəsən İsmail? Eşitdim kəbinə getmişsiniz, mən də gəldim sizə. Gec gələrsən, bir balaca işim var səndə. Kəbin olmayacaq, başa düşdün. Yoxsa... İsmail, nə olub? Nə? Samir. Nə Samir? Hə? Nə Samir? Bizə gəlib. Başa düşmədim. Necə yəni bizə gəlib? Nə danışırsan sən? Gəl, gəl, gedək. Nə? Gəl, gedək, sonra danışarım. Tez ol da tez ol. Səhədə yenə nə olub? Nə gözünün suyunu tökürsün, hə? Pisim. Zahir əmin əmin yox. Yaddaşım da günü gündən itdi. Qorxuram, uşağa zərər verərəm. Sən belə şeylər də fikirləşirsən? Taranı xalım, məni tək qoymayın. Selcana bir şey olsa, mən özümü bağışlaya bilmərəm. Narahat olma, mənim nəvəmə heç nə olmayacaq. Sən də get üzvüyü, çıx Selcanın yanına, uşağı tək qoyma, get. Nə olub buranı? Heç sonra danışarım. Gedeyim mənə kömək elə gəl. Biraz tez ol, olur. Başıma dönün, biraz tez ol.
gələ bilmirəm də, narahatdır. İsmail. Sen Cano. Kimi deyirsən? Samir. Yoxdur, gedib. Nəsə eləmə də vurdu burada. Yox. Nə olubdu görüm? Və bizim evi harda tapıb o? Mən bilmirəm İsmail. Sənlə danışandan sonra getdi. Dedi ki, dostuyam. De görüm nə olub axı. Qal burada. Qal burada! Dayan görüm İsmail. Ay İsmail. Nə olub qızım, hə? Sevinç hala. Samir mənim əvvəlki nişanlım olub. Nə danışırsan, qızım? İndi də bizdən əl çəkmir. Ay Allah! Bir cəli bu əski yiydi. Yaxşı, gəl, keç içəri görüm, gəl. Telefona da cavab verimri. Nə olub? Uşaqları kəbindən ələ qayıtmıyım. Zəng elədim, telefona da cavab verimir. Narahat olma. Gəlib çıxarlar indi hara getsə. Hələ gedəndə demişəm ki, ay qız, tez qayıt. Mənim gözümü yolda qoyma. Rəylə, sənin qızın uşaq deyil. 12 yaş yox deyil, maşallah, böyük qızdır. O mənim gözümdə həmişə uşaqdır. Bir də vəziyyətini bilmirsən. Ona görə narahatam. Bilirəm, narahat olma. Maşallah, kürəkənin yanındadır. Heç qoyar ki, Leyliyə nəsə olsun. Demədi, toy nə vaxt olacaqdı, hə? Yox. Mən də bir şey bilmirəm. Dayı, ayrılmışsınız, ayrılmışsınız da. Niyə çəkmir ki bu sizdən? O, məcburi nişanlandı. Götür iç. Onsuz da məcburi heç nə yoxdur. Amma əl çəkmir məndən. Keçən dəfə İsmailı qaçırdım. Öldürmək istəyəndə o idi. Qızım, nə danışırsan sən? İsmailı görə çox qorxuram, Sevinç xala. Deyirəm, birdən gedib tapar, nəsə eləyər. Hə, görməyəm. Bəs indi biz nəyək, hə? Bilirəm ki, indi zəng edirəsəm, cavab verməyəcək. Onu itirmək istəmirəm. Yaxşı, qızım, yaxşı. Yaxşı, sakit ol. İtirməyəcəksən. İstəyirsən, sənə çay verim. Yaxşı, sakit ol. Samir anı! Ya bilmirəm, nə qışqırsan, Neyini edib yenə mənim oğlum sənə? Ya sənin ayıqla gəlib girib mənim evimə. İsmail, danışığına fikir ver. Mən bilmirəm, mənim oğlum sənin evinə girib, nə hoqqa çıxardı bilmirəm. Amma imkan ver, ona bir zəng vurun. Amma sənə söz verirəm, o bir daha səni narahat eləməyəcək. Aqsaq qal! Bilirəm. Oğlumla mənada danışırsan, ona görə gəlmişəm. Oğluma deyirəm ki, o mənim əlində keçsən olaraq. Eşim ona əlində ola bilməyəcək. Samir, sən mənim əlində söylədin bunu. Gülzar xala necədir? Elə də, qızım. Mənə ki, yavaş-yavaş malcı edir. İnşallah sağlayacaq sən üçün ağrı. İnşallah. Yaxşı çıxmadı, gedib yanına dəymədi. Narahat olma. Onsuz deyil, bu dəqiqə dincəlir.
Başqa vaxt gələndə inşallah baş çəkərsən. Biraz sakitləşdin. Hə, çox sağ ol. Siz yaxşısınız. İsmailə görə narahatam. Cəmilə. Nədir? Heç utanırsınız elədiyim hərəkətdən? Niyə? Mən neynəmişəm ki? Niçə niyə? Sən bilmirsən neynəmsən? Gətir qaytar xalavın qızıllarını, pullarını. Yazıq da arvad, əziyyət çəkir. Sən nə vaxtdan mənim xalamın belə qayğısına qalırsan? Amma nə yalan deyim. Xoşum gəlib hərəkətindən. Bəs, mənim də qayğıma qalsan nə olar ki? Bilirsən, başın xarab olub deyəsən. Hə? Sən alıbsan mənim ağlımı başımdan. Əlvi çək, neynirsən? Sən mənim olacaqsan. Dəlisən, sən indi qışqıracam. Xoşluqla istəmirsən sən. Biz də başqa cür yoxlayarıq. Cəhənnəm ol. Sən mənim olacaqsan. Neynirsən, bırax məni. Cəhənnəm ol. Yaxşı, Cəmilə. Görərsən sən. Doktor, salam. Hə, sizi narahat edən Samirin atasıdır. Kərim. Doktor, vəziyyət çox pisdir. Çox kritikdir. Samir yenə qayıdıb əvvəlki vəziyyətinə. Nə danışdığını bilmir. Özünü idarə eləməyi bacarmır. Doktor, artıq mən elə bir vəziyyətdəyəm ki, siz nə desəniz, mən ona razıyam. Hə, mən axşam sizə xəbər edərəm. Siz hazır olun. Hə, görək də tək elə olsun. Yaxşı. Salam, xoş gəlmişsiniz. Buyurun. Dostumun toyu üçün restorana baxmaq istəyirdi. Xoş gəlmişsiniz. Qonaq sayınız nə qədərdir? 150-200 nəfər təxminən. Buyurun, keçək, zalı görsün. Necədir? Əladır. Məncə də. Amma gərək Leyli ilə İsmail da gətirərdi. Neyinirsən onları? Mən bəyəndim bəs. Nə görürsün? Elə bir bəysənsən. Onlar mənim zövqümə inanırlar. Onda onların zövqü yoxdur. Amma buranı bəyənəcəklər, çünki mən bəyəndim. Tam sizin qonaq sayına uyğun zaldı bu zal. Necədir, xoşunuza gəldi zal? Süperdir. Belə də, pisdir. Siz ona fikir verməyin, əladır. Biz fikrimizi dəqiqləşdirək, sizə xəbər eləyərik. Oldu. Çox sağ olun. Buyurun, şəhətli, sağ olun. Sağ olun. Sağ olun. Bəyəndirsən. Bəyənmədim də. Necə yəni bəyənmədim? Bayaq dedin, süpürdü. Leyli. İsmail. Ne oldu İsmail?
tapa bilmədim. İsmail, çox xahiş edirəm. Baş qoşma ona. Görsən ki, qapımıza qədər gəlib. Deməli, normal adam deyil. Baş qoşma nədir? Birdən sənə nəsə eləyərdi, Ümidə nəsə eləyərdi, başqa bir şey eləyərdi. Nə olardı onda? Narahat olma, heç nə eləyə bilməz. Siz narahat olmayın, mən onu tapacağım. Keçi tezi var. Bundan sonra biraz ehtiyatlı olmaq lazımdır. Müqayyət ol. Qapını bacanı yaxşı bağla. Narahat olma, sifəti yadımda qalıb. Sən də. Yaxşı. Kimdir? Anam. Hə, anam. Yox, narahat olma, gəlirik biz də. Yaxşı. Biz də gedək. Hə, qızım, get, gecdir. Anına salam deyərsən. İstədiyin vaxtda gəl, bura sənin öz evində, yaxşı? Çox sağ ol. Gedəyim, mən yola. Get, qızım. Gec qalma, İsmail. Cəmləyə nə oldu? Çöldə oturub nəsə bir təhərdir. Bilmirəm, nə olub ki? Bəlları biraz hal-əhval tutdum. Kovud danışdım əynə. Daha üstünə getmədim, danış oyna. Yaxşı, soruşaram. Özünü tez qayıt. Yaxşı. Sağ olun, Sevinç xala. Sağ olun, qızım. Qapıları açarla bağlı. Hı-hı, yaxşı. Yaxşı da, sakitləş də. Hə, mən necə sakitləşim? Məktəbin kəstirirdi, alınmadı. Bu gün alınmadı, başqa gün alınar da. Məni qorxudan başqa şey deyə. Hər şeyi özün həll eləyirsən. Bəlkə polisə deyəsən. Yaşında polisə, narahat olmasan, mənə heç olmaz. İndi olmadı da. Bəs birdən olsa... İsmail. Başa düşürsən, sənə yetirmək istəmirəm. Rəli. Qulaq as da. Səndən xayiş eləyirəm. Əgər istəyirsənsə, biz bir yerdə olaq, uzaq dur ondan. Yaxşı. Sakitləş. Mən də gedim. Anam gözdür. Get. Mən daha keçməyim də içəri. Salam deyərsin. Yaxşı. Mənə bax, qızım. Bayaq İsmail səndən söz soruşanda sən elə bil nə isə gizlədirdin, hə, qızım? Cəmilə. Qızım, de görüm, nə olub? Bayaq Azəri gördüm. Azəri? Nə deyirdi ki? Nə bilim, elə bilir, özündə deyil. Cəmilə, de görüm, nə deyirdi sənə? Gici-gici danışır, deyir, səni sevirəm. Sən nə danışırsan, Cəmilə? Bura bax, qızım. Bundan sonra işə zada getmək yoxdur. Cəmilə, sən görmürsən, necə aləm deyək bir-birinə? Ni kiməsə görə mən işimdən olmalı, qızım, ya? Qızım, doğrudan başa düşmürsən. Öz doğma xalasının evindən oğurluq eləyən adam nədir sən eləyər? Mənə bax, qızım. Mən bilirəm, neynəmək lazımdır. Yaxşı bilirəm. Rəhələ, hə? Bir çay gətir. Yaxşı. Qızım. Qızım, gəldin. Necə keçdi Kəbi? Olmadı, gəl. Necə yəni olmadı? Samir yenə gəlib aran qatdı.
Neyin edir ki yine Samir? İsmail'in evine gidip hədə qorxu gəldirdi. Samir de tamam ağırladı. Bir dəqiqə gözünü... Ata, Namik! Biz həll elədik də hər şeyi. Sən sakitləş. Ay qızım, bunun bir adam dərsini verməlidir. Ata, xahiş edirəm. Bax, həll elədik də. Görəcək heç nə alınmır, əl çəkəcək, rədd olub gedəcək. Yaxşı. Qurban olsun sənə. Bundan sonra sənin başından bir tükəsi yoxsa... Yalvarım, yalvarım. Bax, sakitləş, çay ver iç. Mən də gəlim özümə bir dənə çay gətirəm. Mən gətirərəm qızım. Narahat olma. Mən özüm gəlib süzəcəm, sən otur. Yemək hazırdır. 5 dəqiqəyə hazır olacaq. Hara gedirsən? Mən xəstəxanaya gedim. Mən də gedim səninlə. Ayna, mən bilirəm ki, saat çətindir. Amma sən hər dəfə ora gedib gəlindən sonra lap pis olursan. Yəni, mən tək getsəm yaxşıdır. Ana Fərid düz deyir. Ora gedib gələndən sonra lap çox darıxırsınız. Neyim bəs? Neyim mən? Əslində sizə baxanda sevinirəm. Deyirlər ki, adam qocalanda sevgisi azalır. Amma sizi görəndən sonra başa düşdüm ki, boş sözdür. Mən demirəm ki, Zakir dünyada ən saf insandır. Amma adam sevəndə onun pisliyini, yaxşılığını fikirləşmir. Təbrik edirəm. Nə olur? Deyirlər, adam evlənəndən sonra dəyişir, daha belə tez yoxdur. Alınmadı. Niyə? Necə alınmadı? Leyliyə nəsə olur? Samir qoymadı. Sən... Nəyə nədir ki? Gedib evimi tapıb. Girib içəriyə, Sevincin yanından zəng elədi mənə. Ha, bunun hərəkətinə baxa. Kişi, sən gəl özümlə danış da, evimə niyə gedirsən, ey? Samirdir da bu, Samirdir. Tapdın əclafı? Etdim atasına sözümü dedim. O da dedi ki, özüm məşğul olacağım Samirlə. İnandın sən də? Şəhər nə deyə söhbət inanmaqdan getmir. Nəyə söz vermişəm? Qız narahat olur da sənin üçün. İsmail, istəyirsən mən... Hala bağlandı da söhbətdir. Neyinə dönün? Tapa bildiniz bir şey. Ya... Restoranlara baxırdıq sənin üçün. Tapdıq da belə... Mənim zövqümcə elə də yaxşı deyil, deyil mi? Ha, bildiyi də Gülər tapıb deməli. Hə, də onu tapdığı yer nə olacaq? Belə eləyin də, gedin kəbinizi kəstirin, söhbət bağlansın. Zadır sizi. Gülməli. Çayımız. Limon yiyirsən, nədər? Təzikiz normaldır. Artıq birazdan gəlib sizə aparacaqmış. Peki. Bir şey xarş eləyə bilərəm sizdən. Buyurun. Siz el eləyə bilərsiniz ki, mən burada qalım, yaxşı görüm, baxım eləyərəm sizə. Nə deyirsiniz? Siz nə dərsiniz? Mən həkiməm. Burada belə şeylər yoxdur, sözü də mən bu variantlara heç getmirəm.
Dediyimi gətirdin ata? Ata sən nənəm, nə oldu? Dediyimi gətirdin ya yox? Samir, xahiş edirəm, qutar bu oyunları. Ata, mən heç vaxt dəyişməyəcəm. Məni belə qəbul elə. Samir, mən səni belə qəbul eləyə bilmirəm. Sən dəyişməlisən. Ona görə də məni bağışla. Gəlin. Ata, bunlar kimdir? Siz kimsiniz? Nə istəyirsiniz? Siz bundan sonra bizim nəzarətimiz olacaqsınız. Ata, bunlara satdın məni. Samir, bu bizim hər ikimiz üçün ən yaxşı variantdır. Satdın məni, satdın məni, heç vaxt bağışlamayacağım. Səni heç vaxt bağışlamayacağım. Xahiş edirəm, o mənim yeganə oğlumdur, müqayyət olun onunla. Haradan gəlirsən, Sevinç? Polisdən gəlirəm, İsmail. Polisdə nə işin var idi? Xumardan şikayət eləmişəm. Sevinç, mən sənə demədim evimin içini çölə çartmayaq. İsmail, başa düşürəm, qohumundur. Amma elə adamların əlin qolunu sallayıb küçədə gəzməsi çox təhlükəlidir. Bilirsən, nə olub? Nə olub, Sevinç? Azər bu günləri Cəmilənin qabağını küçədə kəsib deyib ki, nə olur olsun, sən mənim olacaqsan. Görürsən ki, başqa çıxış yolum yox idi. İcazə verə bilmərəm. Boşa düşmədi. Boşa düşmədi.